birinci dəfə idi ki, bəlkə də Azərbaycan tərəfi Rusiya ilə razılaşmadan, təxminən dövlət kimi razılaşmadan, Rusiyanın etirazına baxmadan öz arasında bu əməliyyatı həyata keçirdi. Hesab edirəm ki, başqa Xankəndi də daxil olmalı, Xankəndində də, Xocalında da başqa yerlərdə bu cür əməliyyatlar keçirilməlidir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə Aydınlar Partiyasının sədri Qulam Hüseyin Əlbəylidir. Qulam Hüseyin mənim, xoş gördük sizi. Xoş gördük, onun üçün. Təşəkkür edirəm. Qulam Hüseyin bəy, bilirsiniz ki, artıq bir aydan çoxdur Rusiya ordusu Ukrayna ərazilərinə hücum edib, şəhərlərini bombalayır. Ukraynada çox ağır humanitar vəziyyət yaşanır. 4 milyondan artıq insan artıq öz ölkəsindən qaçqın düşüb. Hər gün günahsız insanlar, körpələr öldürülür. Bu müharibə barədə sizin də bir fikirlərinizi eşitmək istərdik. Nə düşünürsünüz bu barədə? Siz bu adi mənəvi yer ki, müharibə deyil. Bu müstəqil bir dövlətin ərazisinə təcavüz aktıdır. Əslində bu cürdə qiymətləndirilməlidir. Yəni, Rusiyanın istifadə etdiyi bəhanə ki, orada rusları sıxışdırırlar, digər ölkənin vətəndaşlarına qarşı müəyyən aktlar həyata keçirilir. Bu bəhanə müharibəyə əsas verilmiş. Sadəcə olaraq, bəli, Rusiya beynəlxalq aləmdə nüfuzunun zəiflədiyini görüb, təzətən elə bilir ki, hərbi yolu ilə, müharibə yolu ilə bunun əvəzinə çıxmaq istəyir. Yəni, hatırlayırsınızsa, əgər 19-cu əsrin əvvəllərində Napolyonun görüşündən sonra Rusiya özünü faktiki Avropanın jandarmı hesab edirdi və Avropada jandarmeriya funksiyasını həyata keçirirdi. İndi artıq görünür, Rusiya artıq bir qədər də yenidən irəli gedirək, dünya jandarmı rolunu oynamaq istəyir, yəni başqa dövlətlərin ərazisində müdaxilə edir, təcavüz edir və həyata keçirir. Amma mən hesab edirəm ki, birinci növbədə Rusiyanın qarşısına qoyduğu müharibə davam edən müharibə xarakteri daşıdı və Rusiya qarşısına qoyduğu ilkin məqsədlərə nail olmadı. Əgər xatırlayırsınızsa, Rusiya müharibədən əvvəl məyanatlar verirdilər ki, Rus hərbçiləri və da məyanatlar verirdilər ki, onlar 2 gün müddətində, 3 gün müddətində Kiyevi tutacaqlar, bir həftə müddətində Ukraynanı məğlub eləyəcəklər. Yəni, bu onların qarşısına qoyduğu əslində məqsəd təxminən belə idi və bu məqsədə nail olmayıblar. Ukrayna artıq cəmiyyəti, bütövlükdə mən hesab edirəm ki, dövlətlə bir araya gəldi, dövlət hakimiyyətindən bir araya gəldi. Hətta müxalifətin də aralarında olan narazılıqlara baxmayaraq, Ukrayna dövlətini müdafiəsindən çevirdilər. Ona görə də cəmiyyətlə dövlətin bir araya gəlməsi Ukraynanın müqavimət gücünü artırdı. Biz indi Ukraynaya xarici yardımlar da olur, onu nəzərə almaq lazımdır. NATO tərəfindən, Amerika Birləşmiş Ştatları tərəfindən, Avropa ölkələri tərəfindən müəyyən yardımlar olur, silah-sursat yardımı xarakter daşıyır. Amma hər halda xalq əgər ayağa durubsa, etiraz eləyirsə, öz ölkəsinə təcavüzə qarşı çıxırsa, isə bilirəm ki, bu cür xalqı məğlub eləmək, bu cür dövləti məğlub eləmək olmayacaq. Qulam Hüseyin bəy, bilirsiniz ki, bu günlərdə İstanbulda Ukrayna-Rusiya nümayəndə heyəti görüşdü. Bundan sonra artıq Kiyev və Çernigov şəhərlərindən Rus qoşunlarının çıxarılması barədə məlumatlar yayılmaqdadır. Ancaq Zelenski açıqlayıb ki, bu görüşdən sonra Rusiya Müdafiə Nazirliyi verdiyi sözü tutmadı. Yəni, o qeyd edib ki, danışıqlar davam etsə də verilən sözlər söz olaraq qalır. Sizcə bundan sonraki danışıqlar prosesində Rusiyaya inanmaq olarmı? Ümumiyyətlə, Rusiyanın siyasəti çox qəlis bilə deyək xarakter daşıyan siyasətdir və dəfələrlə olub ki, Rusiya verdiyi vədə yerinə yetirməyədir. Bir daha xatırladım ki, əslində, Rusiya Ukraynanın müstəqilliyinin, ərazi bütövlüyünün qarantı rolunda çıxışı ilə 1994-cü ildə o nüvə biləcək silahlarının Rusiyaya verilməsi ilə bağlı Avropa ölkələri də Rusiyada bir qarant kimi çıxış elədi ki, Ukraynanın təhlükəsizliyi bunlar bir dövlət kimi təmin edəcəklər, kömək edəcəklər. Görsə, əksinə, müəyyən dövrdə keçdi, Rusiya Ukrayna münasibətlərində müəyyən gərginlik yaşandı, Rusiya Krımı ilhaq elədi, Sevastopol ilhaq elədi, özünə birləşdirdi. İndi də artıq təcavüzə həyata keçirir. Deməli, bu deməkdir ki, Rusiya dövlət kimi verdiyi vəd üzərinə götürdüyü öhdəliyi yerinə yetirmək istəmir. Amma hər halda indi ruslar da ciddi müqavimətə rast gəliblər və görünür ki, bu ciddi müqavimətin nəticələri olmalıdır.
İndi görüşün təşkil olunması, görüşlərin olması müsbət aldım. Mən hesablayıram ki, bu bir tərəfdən həm tərəflərin münasibətlərinin belə deyək ki, normallaşmasına gətirib çıxara bilər. Həm mübahisələrin həll olunmasının o müharibə yolu ilə həll olunmazlığı prinsipi bir daha öz əksini tapa bilər. Hər halda görüşlər olmalıdır. Belə görüşlər keçirilməlidir. Və bu görüşlərin təşkili də təbii ki, Türkiyənin tərəf üzərinə düşür. Türkiyə tərəfi könüllü olaraq öhdəliyini götürüb, üzərinə götürüb. Desəm deyirəm ki, Türkiyə bu görüşləri təşkil eləməklə beynəlxalq nüfuzu, Türkiyənin diplomatik nüfuzu daha da güclənmiş olur. Yəni Türkiyə artıq beynəlxalq münasibətlərdə, yəni təkcə bir müstəqil dövlət kimi, digər tərəfləri barışdıran bir dövlət kimi çıxış eləməyə çalışır və çıxış eləyir. Uğurlu bir variantdır, hesab edirəm. Və bu görüşlərin davam etməsi də mümkün olan bir variantdır. Amma bütün hallarda son nəticədə tərəflər özləri razılığa gəlməlidirlər. İndi Türkiyə əlindən gələni eləyir ki, bu tərəflərin arasında müəyyən razılıq olsun. Yəni Ukraynanın Ukraynaya qarşı verilən ittihamlar, Rusiyanın irəli sürdüyü şərtlər ki, müharibənin dayandırılması üçün bir müstəqil dövlətin yol verilməzdir. Müstəqil dövlət üçün yol verilməzdir. Təkcə Ukrayna yox, hər hansı bir başqa dövlətdə həmin şərtləri qəbul edə bilməz. Bu qəbul edirsə, deməli artıq bu müstəqil dövlət kimi öz varlığına son qoymuş olur. Buna bir də Rusiya başa düşməlidir və hesab edirəm ki, müəyyən o vədlərin verilməsi, əgər onlara riayət olunmursa da, olunmasa da, o deməkdir ki, Rusiya da öz şərtlərindən müəyyən qədər geri çəkilə bilər. O şərtlərdən təbii ki, o ümumi razılığa gəlmək üçün birinci növbədə müharibə dayandırılmalıdır ki, yəni qoşunların hücumu dayandırılmalıdır. Rusiyanın ordusunun hücumu dayandırılmalıdır. İndi hər halda Ukrayna ciddi müqavimət göstərir, amma bütün hallarda Ukrayna bir dövlət kimi darmadağın olunur. Əraziləri daha doğrusu, şəhərlər darmadağın olunur. Əhali qaçqın düşür, dedilədir, 4 milyondan çox əhali qaçqındır. Yəni Ukrayna üçün də bu ağır bir ziyan gətirir. Ukraynada müəyyən təlatümlər gətirir. Amma Rusiya üçün də bu artıq, belə deyək ki, müharibənin davam etməsi Rusiyanın da gələcəkdə dövlət varlığını şübhə altına alan, belə deyək ki, bir məqamlardan biridir. Bunu ruslar başa düşürlər. Öz istədiklərindən nail olmayıblar, amma hesab edirəm ki, müharibədən çıxmaq üçün müəyyən şərtlərdən əl çəkməlidirlər. Onun çox güman ki, məsələn, mətbuatda getdi ki, ruslar müəyyən şərtlərdən əl çəkməyə hazırlaşırlar, hətta ordularını çıxartmaq istəyirlər, müəyyən ərazilərdən geri çəkmək istəyirlər. Yəni, bu deməkdir ki, Rusiya başa düşür ki, artıq elədiyi hərəkətin bədəlini daha ağır olacaq bu mənada. Mən hesab edirəm ki, ruslar mütləq müəyyən geri çəkilməlidirlər. Bütün hallarda inanmaq olmasa da, hər halda yəni ruslar öz sözlərini tutmasalar da, Rusiya dövlət kimi sözünü tutmasa da, hər halda bir razılığa gəlmək mən elə gəlir ki, gələcəkdə mümkün olacaq. Qulam Hüseyin bəy, məlumata görə Cənubi Asetiyanın Rusiya birləşdirilməsi üçün referendum keçiriləcək. Deyirsiniz ki, axırda razılığa gələcəklər. Əgər Rusiya bu cür imperiya siyasətindən əl çəkmirsə, bunu gözləmək olarmı? Yəni, Cənubi Asetiyanı birləşdirməyi nəzərdə tutursa yenə də? Təbii ki, əgər belə deyək ki, qondarma referendum keçirilirsə, yəni, nəticə Rusiya Cənubi Asetiyanı 7-8 ildə işğal edib də, faktorlara işğal elədi. İndi güya müstəqil dövlət kimi fəaliyyət göstərir, öz ərazisində birləşdirir. Yəni Rusiya hələ ki imperiya niyyətindən əl çəkməyib. Və çox güman ki, çəkməyəcək də, imperiya niyyətindən əl çəkməyəcək də. Amma indi belə deyək ki, Ukraynada mən elə gəlir ki, bir növ başı daşa dəyir. Başı daşa dəyibsə, ona görə müəyyən müddətdə o geri çəkilməlidir, istər istəməz geri çəkilməlidir müəyyən müddətdə. İndi gələcəkdə tutaq ki, o məsələ yenidən güc toplayıb qalxa bilər. Yəni Rusiyanın siyasəti, bəzən deyirlər, ay siyasəti, məsələn belə bir anlayış var ki, ay siyasətidir də indi. Bir hərəkəti eləyir, ondan sonra həmin hərəkətə bəraət qazandırmağa çalışır. Bütün hallarda əgər bir dövlətin güclü müqamətində rast gəlibsə, xalqın güclü müqamətində rast gəlibsə və başa düşür ki, özü də hər gün itirir, bir dövlət kimi itirir, bir xalq kimi itirir, özünü təkcə bir söhbət maddi mənada getirir. İndi maddi itkilər, təbii ki, müharibənin maddi itkilər həddindən artıq çoxdur, Ukraynada da çoxdur, Rusiyada da çoxdur. Amma bir dövlət kimi artıq Rusiyanın gələcəkdə siyasi nüfuzu şübhə altına düşür. Onlar bunu dərk eləyirlər, ruslar dərk eləyirlər. Amma hər halda özlərini psixoloji cəhətdən geri çəkilməyə hazır hesab eləmirlər. Amma keçdir dediyin kimi müəyyən qədər geri çəkiləcək. Hətta Cənubi Asetiyada referendum keçirsə də, Ukraynada müəyyən müddətə geri çəkilməyə məcburdur. Qulam Hüseyin bəy, qeyd etdiyiniz kimi Rusiya
Azərbaycana münasibətdə də imperiya siyasətini davam etdirməkdədir. Çünki Qarabağda da son günlər yenə təxribatlar davam edir ermənilər tərəfindən. Yenidən bilirsiniz ki, bu günlərdə Fərux kəndi və Daşbaşı yüksəkliyi Azərbaycan ordusu tərəfindən işğaldan azad edildi. Ancaq Xocalı rayonunun Pirlər kəndində də ermənilərin təxribata cəhdi barədə məlumatlar yayılır. Ermənistan tərəfi bilirsiniz ki, dəfələrlə dərhal sülh danışıqlarına başlanılmalı deyir, ancaq digər tərəfdən təxribatlar törətməyə davam edir. Sizcə Ermənistan sülh istəyir mi? Bir mənalı olaraq mən hesab edirəm ki, Ermənistan dövləti hakimiyyətdə olanların müəyyən bir hissəsi Azərbaycandan sülh istəyir. Bu mənada istəyir ki, başa düşürlər ki, Azərbaycanla razılığa gəlmədən, Azərbaycanla qarşılıqlı belə deyək ki, məsələləri həll etmədən dövlət kimi onların inkişafı mümkün deyil. Mümkün deyil. Yəni buradan həm bu razılaşmadan, sülhdən həm Azərbaycan qazanır, həm Ermənistan qazanır. Amma başa düşən hakimiyyətdə dairələr var. Amma bütövlükdə Ermənistan cəmiyyəti Azərbaycana qarşı, Türkiyəyə qarşı nifrət ruhunda formalaşmış cəmiyyətdir. Və həmin nifrətin yaxın vaxtlarda tezliklə müdrik aradan qalxacağını düşünmək mənə elə gəlir ki, yanlışlıq olardı. Yəni Ermənistan cəmiyyəti hələ ki bu cür sülh istəmir. Ona görə bu təxribatlar davam edir. Həm hakimiyyət daxilində də deyək, vahid belə deyək ki, fikir formalaşmayıb. Hakimiyyət özü də bu müharibədə müxtəlif belə deyək ki, versiyalar irəli sürə bilər. Hakimiyyətdə olanların da bəziləri maraqlıdır ki, bu cür razılaşma olmasın. Ona görə bu cür təxribatlar davam edir. Bütünlükdə Ermənistan hələ ki dövlət kimi də, xalq kimi də bu cür belə deyək ki, qarşı durmanın davam etməsində maraqlı görünür. İndi niyyət bəsləyirlər, hesab edirlər ki, Ukraynanın belə deyək, Ukrayna təcavüz yenə ki, baş tutub, Rusiya artıq qalib gəlib və gələcəkdə Rusiya bunlar bu təcavüz fürsətdən istifadə edib, belə deyək ki, bu cür qarışıqlıqdan istifadə edib, Azərbaycana da növbəti təcavüz əhdini həyata keçirə bilər. Yəni, bu cür niyyətli olan adamlardırlar. Amma başa düşmürlər ki, Rusiya bütün hallarda mənə elə gəlir ki, Azərbaycana hərbi təcavüz eləməyəcək. Amma burada qalmaq da maraqlıdır. Rusiya özü də maraqlıdır ki, onun hərbi iştirakı burada təmin olunsun. Ən azı 5 il müddətində, indi 5 ilin il yarımı gedib təxminən 3 il yarım müddətində onun hərbi iştirakı təmin olunsun və gələcəkdə də bunun uzadılması üçün, hərbi iştirakın uzadılması üçün bir səbəb yaransın. Ona görə Rusiyada maraqlı görünür ki, burada belə deyək, burada təxribatlar olsun, ermənilər müəyyən təxribatlar irəli sürsünlər ki, görünsün ki, burada hələ ki razılaşma əldə olunmur, sülh əldə olunmur, tərəflər bir-birini hələ qəbul eləmirlər. Ona görə də güya Ukrayna və Rusiyanın hərbi iştirakı burada zəruri xarakter daşıyır. Yəni bu mənada mən hesab edirəm ki, bu hərbi bu cür halların olacağı, gələcəkdə də bu cür təxribatların olacağı mümkün olan bir məsələdir. Nə qədər ki, Rusiya burada hərbi iştirakını başa çatdırmayır. İndi gələcəkdə də təbii ki, ermənilər də başa düşürlər. Ermənilərdən də müəyyən hissəsi başa düşür ki, onlar Rusiyanın daimi olaraq Rusiyanın nəzarəti altında yaşaya bilməyəcəklər. Geç-geç Rus qoşunları buradan çıxmalıdır. Mədadılar və Azərbaycan tərəfi ciddi etiraz edirsə, çıxmalıdır bunun ərazisi. Ondan sonra onlar Azərbaycanlılarla oturub üzə gələcəklər. Bəli, mən hesab edirəm ki, Azərbaycan ərazilərinin müəyyən bir hissəsi Rusiyanın təsiri ilə faktiki olaraq yenə də ermənilərin işğalında qalıb və ermənilər bu işğalı başa çatdırmaq istəyirlər. Ona görə də adını çəkdiyiniz, məsələn, Fərdux kəndidir və digər kəndi yüksəklikdir ki, orada ermənilər rusların köməyi ilə səngər qaçırdılar, müharibəyə hazırlaşırdılar. Azərbaycan tərəfi dəfələrlə xəbərdarlıq eləmişdi ki, bunlar qanunsuz əməllərdir, bunlara son qoyun. Nə Rusiya, belə deyək, sülh bəramlı adlanan qüvvəsi buna son qoymaq istədi, nə ermənilər son qoymaq istədi. Ona görə də Azərbaycan öz ərazisində müstəqil, belə deyək, əməliyyatı. Əməliyyat da dövrəsində bu hərbi əməliyyat kimi də buna qiymətləndirmək olmaz. Dislokasiya yerinin dəyişilməsidir və müəyyən ərazilərin nəzarətə götürülməsidir. Çox düz eləyib Azərbaycan tərəfi əslində bu cür nəzarəti mən hesab edirəm ki, digər ərazilərdə də eləmək lazımdır. Ruslarla məsələ təbii ki, məsələ indi etiraz eləyəcəklər, amma halda Rusiya ilə də müəyyən razılığa gəlmək olar ki, biz öz əməliyyat ərazimizdə antiterror əməliyyatı keçiririk, öz ərazimizi nəzarətə götürürük. Sənin qoşunların qalsın orada sülh yaratsınlar. Amma bəli, cinayətkar rejimi biz məhv edirik öz ərazimizdə. Yəni bununla bu məsələ Azərbaycan gec-gec irəli sürməlidir.
Ben hesab edelim ki, bu birinci dəfə idi ki, bəlkə də Azərbaycan tərəfi Rusiya ilə razılaşmadan, təxminən bir dövlət kimi razılaşmadan, Rusiyanın etirazına baxmadan öz arasında bu əməliyyatı həyata keçirdik. Hesab edelim ki, başqa Xankəndi də daxil olmalana, Xankəndində də, Xocalında da başqa yerlərdə bu cür əməliyyatlar keçirilməlidir. Qulam Hüseyin bəy, elə bu mərhələdə aprelin 6-sında Brüsseldə Avropa Şurasının prezidenti Charles Michel, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında görüş gözlənilir. Rusiyanın indiki mərhələdə, elə ümumiyyətlə desək, bundan da əvvəl Qərbin bu məsələyə müdaxiləsinə imkan vermək istəmirdi. Bundan sonra Azərbaycan və Ermənistan arasında sülh yaranmasına Qərbin vasitəsiliyinə imkan verər mi Rusiya? Təbii ki, Rusiya çalışacaq ki, imkan verməsin. Ər xatırlayırsa, bir müddət bundan əvvəl də Brüsseldə bir görüş olmuşdu. Lakin bəli, Rusiya, keçən il dekabrın Rusiya bəli, tutaq ki, ona mani ola bilmədi, amma ondan əvvəl belə deyək ki, görüş təşkil edildi, Soçi şəhərində görüş təşkil edildi və müəyyən ilkin razılaşmalar, bəyanatlar orada qəbul olundu. Hesab edirəm ki, yəqin ki, Rusiya yenə də hansısa addımı atmağa çalışacaq. Müəyyən bir edək, mani olmaq üçün addım atmağa çalışacaq, amma bütün hallarda Avropa Şurası Birliyinin belə deyək ki, moderatorluğu ilə bu cür görüşlərin keçirilməsi Rusiyanın moderatorluğundan keçirilmədən daha müsbət addım kimi mən qiymətləndirəm. Baxmayaraq ki, Avropa Birliyi də bu müharibədə ondan sonraki dövrlərdə müəyyən belə deyək ki, məqamlarda Azərbaycana qarşı çıxış elədilər. Bu yaxınlarda Avropa Parlamentinin erməni mədəni irsinin dağıdılması ilə bağlı, güya dağıdılması ilə bağlı Azərbaycanın ittihamı müəyyən qətnaməsi qəbul olundu, amma bu düzdür, həmin qətnamə məşvərətçi xarakter daşıyan, yəni hüquqi gücə malik olmayan, məcburi gücə malik olmayan bir sənəddir, amma bütün hallarda Avropa Birliyinin müəyyən hissəsinin mövqeyini ifadə eləmiş olur, yəni parlamentlərinin müəyyən hissəsinin mövqeyini ifadə eləmiş olur. Ona görə də hər bütün hallarda amma Rusiyanın tək başına nəzarətindən çıxması, prosesin bütün Rusiyanın nəzarətindən çıxması, yəni Rusiya istəyir tək başına həyata keçirsin, müsbət addan kimi qiymətləndirilməlidir. Qulam Hüseyin bəy, bir başqa məsələyə də diqqət çəkmək istəyirəm. Elə bu fonda Rusiyadan söz düşmüşkən, bilirsiniz ki, bu günlərdə Rusiya Dövlət Dumasının deputatı Mikhail Delyagin Azərbaycanı hədələdi. Yəni, bu Azərbaycan istimaiyyətində çox ciddi etiraz doğurdu. Artıq Azərbaycan onun barəsində cinayət iş açıb, onu Interpola veriblər. Maraqlıdır, onu Interpola verməyin bir əhəmiyyəti varmı? Bilirsiniz ki, bundan öncə də Azərbaycan separatçı rejiminin rəhbəri Araik Aratunyan barəsində cinayət iş açıb, onu Interpola verib. Mən hesab edirəm ki, bu dəqiqə hazır ki, geosiyasi vəziyyətdə, ümumiyyətlə hazır ki, şəraitdə bunun konkret nəticəsinin olacağını gözləmirəm. Konkret nəticəsinin olacağını gözləmirəm. Çünki belə deyək ki, indi hər bir dövlət öz vətəndaşın, hətta başqa dövlətin ərazisində cinayət törətsə belə, başqa dövlətə vermək istəmir. Başqa dövlətə vermək istəmir. Tək Azərbaycan vətəndaşı, indi kimsə gəlib Azərbaycan vətəndaşını bizdən istəsə ki, o cinayət törədib. Tək Rusiyaya qarşı, ya Fransiyaya qarşı, başqa bir ölkəyə qarşı da belə deyək ki, cinayət törədib. Azərbaycan dövləti rəsmən öz vətəndaşını verməyəcək ona. Düzdür, qanuna görə burada cinayət işi başlanmalıdır, ya intiqam həyata keçirilməlidir, lazımsa məhkəmə cəzası da təyin olunmalıdır, amma Azərbaycan dövlət tərəfindən. Ona görə hesab edirəm ki, Rusiya nə Interpola, yaxud da başqa bir dövlət, Azərbaycan dövlətinə həmin şəxsi verməyəcək. Amma bunun cavabsız qalacağını da düşünmək, belə deyək, hərəkətsiz də olduğunu düşünmək düzgün deyildir. Azərbaycan müəyyən hüquqi prosedurları əməl eləməlidir. Bu prosedurlardan biri də həmin o şəxs barəsində cinayət işi qaldırılıb, ümumi axtarış elan eləmək və Interpola təqdim eləmək. Mən hesab edirəm ki, təkcə Araik Aratunyan yox, keçmiş belə deyək, prezidentlər haqqında, Kaçaryan haqqında da, Sərkisyan haqqında da bu cür belə deyək ki, bəyanatçılar verilməlidir. Çünki onlar Azərbaycan ərazisində qarşı, Azərbaycana qarşı cinayət, belə deyək, beynəlxalq əməliyyatlı cinayət törədirlər. Ona görə bu hüquqi prosedurları ən azı başlamaq lazımdır. Konkret nəticənin olub-olacağından asılı olmayaraq hüquqi prosedurlar başlanmalıdır ki, gələcəkdə belə ola bilsin şərait dəyişsin, başqa bir ölkənin ərazisində məsələn həmin şəxsin həbs olunması da mümkün olan bir hala çevrilə bilər. Qulam Hüseyin bəy, başqa bir məsələ ilə bağlı fikrinizi almaq maraqlı olardı. Yəqin bilirsiniz, bu günlərdə
Kazakistan'ın Almaty şehrinde MDB Parlament Asambleyası Şurası'nın iclası kesildi. Azerbaycan Milli Meclis Sədri Sahiba Hanım Qafarovla orada iştirak edildi ve orada çıxışı zamanı Azerbaycan eseri ifadəsini işlətdi. Bu sosial şəbəkədə çox ciddi tənqidə məruz qalıb bu fikrinə görə Sahiba Qafarova. Hətta onu istifaya çağıranlar da var. Sizcə spiker istifa verməlidir mi bu fikrinə görə? Hesab edirəm ki, bu texniki yanlışlıqdır. Və görürsünüz ki, mən də çıxış edəndə bəzən tək Ermənistan əvəzində bir Ukraynanın bir dəfə adını səkdim. Yəni, bu texniki yanlışlıqdır və bu texniki yanlışlığa görə də spikerin ilə üzr istəməsi kifayətdir, mən hesab edirəm. Yəni, onun vəzifədən geri çəkilməsi və yaxud da istifasının istifa verilməsi bir o qədər də mənə elə gəlir ki, tələbdir. Hər bir vətəndaş öz fikrini bildirə bilər. Tələbini irəli sürə bilər. Amma texniki yanlışlıq kimi mən bunu ancaq qiymətləndirirəm, yəni düşünülmüş addım deyil. İnsan uzun müddət bu da ki, o Azərbaycan SSR-də yaşayıbdır, indi olurdu. Bu sözlər səhv ola bilər, mexanik ola bilər, səhv ola bilər. Buna görə bu texniki yanlışlığa görə onun hansısa istifa verilməsini mən düzgün hesab eləmirəm. Ancaq sosial şəbəkə istifadəçiləri onun şifahi danışmadığını yazılı olaraq oxuduğu üçün tələb edirlər bu, bunları deyirlər. Yəni onu daha çox 5-ci kolonun nümayəndəsi kimi Rusiya pərəst bir şəxs kimi suçlayanlar var. Yəni sizcə bu fikirlər nə dərəcədə doğrudur? Bilirsiniz, indi kimin 5-ci kolon olub-olmamadığını sosial şəbəkədə müəyyənləşdirmək biraz çətindir. Sosial şəbəkə daha çox emosional, belə deyək ki, şəbəkələrdir. Emosional orada ifadələr daha çox işlədilir. İlkin, belə deyək ki, qəbul olunan mənada. Bir çox hallarda insanlar emosiyalarını sosial şəbəkələrdə ifadə edirlər. İndi kağızda oxumaq o demək deyir ki, kimsə, mən hesab eləmirəm ki, o kağızda yazılanda məsibət qədər esteri yazılmıyor bilə. O mexanik olaraq oxuyanda o Azərbaycan sözünü o esteri kimi də başa düşüb, onun hələ Respublika əvəzini anlaşılır, işlədilir. Yəni, buna görə, bu cür texniki səhvlərə görə Rusiya pərəsi yaxud 5-ci kolonun nümayəndəsi adlandırmaq elə gəlir ki, düz deyil. Aslında belə Azərbaycanda 5-ci kolon adlanan ki, qrup var və bu yaxınlarda onun rəhbəri həmişə Ramiz Mehdi hesab olunurdu. İndi o da artıq istifaya gedəndən sonra, hətta səhvələmsə bir dəfə dedi, Rusiyadan gələn var, ona görə gəlib Elmlər Akademiyasında ondan görüşmüşəm. İndi nə üçün gəlmişdi, necə gəlmişdi? Yəni, Azərbaycanda bu dəqiqə 5-ci kolon çox zəifdir əslində, Ukraynada olduğu kimi. Başqa yerlərdə olduğu kimi mənə elə gəlir ki, çox həddindən artıq zəifdir 5-ci kolon. Bir tərəfdən ümumiyyətlə Azərbaycan dövlətinin həyata keçirdiyi siyasət təxminən tədricən o 5-ci kolonun hakimiyyət rıçaqlarından uzaqlaşmasına gətirib çıxarır. Və bu cür bir sözə görə onu 5-ci kolonun nümayəndəsi adlandırmaq düz deyil. Amma təbii ki, mən onu haqqa çandırmıram. İndi o müstəqil bir dövlətin, belə deyək, respublikanın spikeridir. Milli Məclisin sədridir. O diqqətli olmalıdır. Hər bir halda, bütün hallarda diqqətli olmalıdır. Həm çıxışında da, həm oxuyanda da diqqətli olmalıdır. Bu cür səhvlərə yol verməməlidir. Bu öz yerində deyim ki, bunun bu üzrxahlıq eləməklə kifayətlənmək olardı. Amma hər halda bəzən ona uzaq görən nəticə çıxarmaq, bir belə deyək ki, çıxışa görə uzaq görən nəticə çıxarmaq o qədər də düzgün deyil. Görürsüz ki, həmin yerdə eyni zamanda o Ermənistanın belə deyək ki, spikerinə də layiqincə cavab, mənə gəlir ki, layiqincə kifayət qədər cavab verdi. Yəni bunu da nəzərə almaq lazımdır. Çox sağ olun Qulam Hüseyin bəy, təşəkkür edirəm. Sağ olun.